Alo. Bəli. Salam, Balaoğlan müəllim. Salam. Aysildir sizinlə danışan redaktor az saytından. Kim? Aysil, Aysil xanımdır redaktor az saytından. Balaoğlan müəllim, sizin əhval səhətiniz barədə maraqlanmaq istəyirdi. Eşitdi, koronavirusla yoluxmuşsunuz. Yaxşı deyil. Necədir vəziyyətiniz indi? Belə yaxşı deyil. Yaxşı deyil. Siz evdə müalicə olursunuz, yoxsa xəstəxanada? Evdə. Evdə. Biz xəstəxanaya niyə üz tutmursunuz mənim? Peki orada? Mən xəstəxanada bir dənə xəstə olur. Kim idi mənim tarayıma gələn? Evdən nə lazımdır alınır, gətirirlər. Həkim müalicə edir mənə. Biz harda yoluxduz mənim bu xəstəliyə bilmədim. Mən dəqiq bilmirəm vallah. Dəqiq bilə bilmədim. Son dəfə belə bir məlumat paylaşıldı ki, siz ATV-də fəlakətin verilişində qonaq olmuşdunuz. Ondan sonra xəstəlik yaranmış. Yox, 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 ondan qabaq. Ondan qabaq olub. Hə. Ondan qabaq. Yəni siz xəstə verilişə qatılmışdınız da, onu belə çıxır. Yox, mən bilməmişəm, amma xəstəxanada mikrofonu da verirlər mənə. Verirlər o bir sinib, yəni mikrofonu. Verilişlər özləri yayır bu xəstəliyi. Hə, özür dilərim. Oldu mənim. Siz harada qədər eləmişsiniz? Redaktor az saytından. Hə, yaxşı. Oldu mənim, çox sağ olun.